Elini ver aşağı. Elini ver. Sen anne, ben necə gəldim? Mən bayaqdan qanıma batıb çıxıram. Xoş gəlmisiniz. Deyirəm, burnunu gözün buralarında elə. Onlar yarım saat deyir gözün. Oynayırsan. Sağ ol. Belə şəhər uşaqdır, oynayır. Gəl. Ay, elini ver. Elə bir uzun yatızdırırsan 10 dəqiqə olur huşa keçdiyi başlayır qan gəlmə. Əgər bu 2 saat yatacaqsa qulağından, burnundan, ağzından gəlir. Bəli, burnundan əsas gözlərindən, əsas gözündən çox axır. Yatsa, məsəl üçün 1 saat yatsa gözündən, burnundan, qulağından gələcəkdir. Artıq yarım saatdan 20 dəqiqədən artıq yata bilmir. Qan gələn kimi başlayır, durur da, ağlayır. Təzədən bir acıdan sonra qaytarır, yatızdır, yenə başlayır qan gəlmə. Yəni bu ancaq göyçə ərazisində oldu. Göyçə ərazisindən çıxdıq çölə. Bu adda şey olmayıb. Bu qanından analiz götürüblər. Başdan ayağa da, başının ölçüsündən belə, çəkisindən belə. Həkimlərimiz deyib, sabba sağlam uşaqdır. Bahardasa bir 10 dəqiqə olar. Heç bəlkə də olmaz. Yatırtdıq, bay belə qan gəlir həmişə. Bəli, bəli, qan da gəlir, gözündə qaşınma, burnunda qaşınma olur deyə yata bilmir də, yəni belə yuxusuz olur. Ona görə də yəni burada qala bilmir, yuxusu pozulur.